Azerbaycanlı ama Rusya'da, İngiltere'de, Amerika'da təhsil alan əsl Azerbaycanlılar daha mən deyirdim ki vicdanlı, qeyrətli, vətənpərvər. Rusya'da təhsil alan və vətəni qorumaq namı, vətənə gələn, Azərbaycana gələn, vətəni sevən Azərbaycandır, daha vicdanlı. O yalan danışmır. Yalan danışmağı da öyrənsən, bir 10 il Azərbaycanda yaşayandan sonra başlayır. Mən bunu dəfələrlə fikirləşmişəm bu barədə və belə bir qərara gəldim ki, burada olan Azərbaycanlı məişət problemləri ilə həddindən artıq çox üzləşir və ona görə bu cızılılaşır. Amma vətəndən uzaqda olan vətənpərvər insan, onun ürəyi vətən eşqi ilə döyülür. O, vətənə kömək eləmək istəyir, vətənin qayğısına qalmaq istəyir. Və belə təsəvvür eləyir, uzun müddət anasını görməyən, əskərlikdə olan uşaq evə qayıdanda o anası üçün nəsə hədiyə alır, gəlir anasının saçlarından öpür. Amma gündə evdə anasının böyründə olan uşaq o nəvazişi, o məhəbbəti anaya göstərir. Bax, mən belə bir şəkildə bunu qəbul edirəm, belə bir şəkildə hiss edirəm.